Saat 10'dan buradayım. 10'a kalmıştan da icazı alıp gelmişim. İndi artık vaxtım da bitibdi. Bilmirəm ki, indi qaydanda necə olacaq. Ümumiyyətlə 3 saatlik müddət sizə bəs eləyir. 3 saatlik xeyir, müddət bəs eləmir. Uşağım da xəstəxanadadır, hələ buradan da çıxıb orada getməliyəm. Hansı xidmət üçün gəlmişdiniz? Mən bank xidmətində sahibkaram. Adıma hesab açdırmağa gəlmişim. Bəs ümumiyyətlə burada kütləbilik çoxdur da, necə qorunursunuz ümumiyyətlə? Kütləbilik çoxdur, bəli. Xeyir, çünki növbə falan da yoxdur belə. Növbə də yoxdur. Kim gəldi? Yəni bayaqdan sıxlıq daha çox idi. Hətta yola qədər var idi adam. Yəni mən gələndə elə kənarda dayanmışdım. İndi 3 saatdan sonra indi hələ kartımı verə bilmişəm yəni mən. Sizə bu sıxlığın səbəbi nədir? Yəni nəyin? Sıxlığın səbəbi odur ki, bir dənə bank işləyir, Kapital Bank. Məsələn, qarşıda gördüyünüz Azərtürk Bank var, Rabitə Bank var ki, onlar bağlanıbdır. Düzdürmü? Yəni tək Kapital Banka göndərdiklərinə görə bu qədər sıxlıq 190 manat və başqa ödənişlər var ki, kommunalda hamısı ona görə də sıxlıq yaranır. Vaxt azdır deyənə çatdırılmır. Hətta Kapital Bankda da içəridə işləyənlər 3 nəfərdir. 2 saat. İcazəniz var? Var. Ümumiyyətlə hansı xidmət üçün gözləyirsiniz? Həm bir dəfəli ödəmə, həm valyuta operasiyası. Ümumiyyətlə gün ərzində 3 saatlik müddət sizə bəs eləyir? Eləmir. Yox. Eləmir. 3 saatı yəqin ki, keçirir. Uje çatmalıyam evə 1 saat ərzində. 1 saat keçirir. Hansı xidmət üçün gözləyirsiniz? Voyn, voyn. Voyn açdırır. Bəli. Növbəni gözləyirsiniz? Bəli, növbə gözləyirəm. Saat neçədən göz? Səhərsə saat 9-dan. Ümumiyyətlə 3 saatlik vaxt sizə bəs eləyir mi? Xeyr, bəs eləmir xanım. Bəs belə kütləvi insanların içində, belə deyək, qorunmaq üçün nədən istifadə edirsiniz? Maşında otururam xanım, heç nə. Nə edəcəm? Gözləyirəm ki, növbəm gəlin çatsın, götürüm pulumu. 9-dan. Saat 9-dan burada. Bəli. Hansı xidmət üçün gəlmisiniz? 190 manat almaq üçün. 9-dan buraxmırlar ki. Xeyr. Gözləyir yəni. Bəs ümumiyyətlə 3 saatlik müddət sizə bəs eləyir mi? Xeyr. Gün ərzində işlərinizi həll eləmək üçün nə qədər vaxt tələb eləyir? Mən normal belə başqa iş üçün qane eləyirəm. Bu iş üçün gəlirik, asandan da gözləyirik, yoxdur heç nə. Siz hansı xidmət üçün gəlmisiniz? Valyuta dəyişmək üçün. Ümumiyyətlə neçə vaxtdır buradasınız? Elə 2 saat. Bəs eləyir ümumiyyətlə 3 saat sizə? Yox, bəs eləmir. Gün ərzində işlərinizi həll eləmək üçün nə qədər vaxt gedir? Amma ki, elə bil poçta gəlmək üçün, banka gəlmək üçün bəs eləmir. Ayrıca marketə düşmək üçün bəs eləyir. Bəs ümumiyyətlə adam burada çoxdur da, yəni kütləvilikdir. Burada qorunmaq üçün nə edirsiniz? Yəni maska, spirt, məsafə. Bəs siz maska taxmamısınız? Qutarıb. Ha, var. Gün ərzində sizə 3 saatlik vaxt bəs eləyirmi? Bəs eləmir. Dünənləri məsələ üçün həkimin yanına yazdım, getdim. Qayıtdım evə. Axşam istəyirdim mağazına çıxayım. O 2 rəqəm yazdım. Mənə də xəbər gəldi ki, çıxmaq olmaz. Mən də bilmədim nəyə görə. Bəs ümumiyyətlə 3 saatlik müddətdə bank işlərinizi həll eləyə bilirsiniz? Hələ bilmirəm, hələ dayanıram da.